Türkiye'de meşe yangınlarının söndürülmesi ve karşısının alınması ile əlaqədar Azerbaycan Respublikası Prezidentinin tapşırığı ile kardeş ülkeye gönderilen Fövqəladə Hallar Nazirliyinin yangın söndürme qüvvələrinin əməkdaşlarından ibaret birinci grupun üzvləri Muğla vilayetinin Marmaz şəhərinin 11 kilometrliyində yerleşen Böhran məntəqəsində alovla mübarizə aparırlar. Azerbaycanlı yangın söndürme grupu avqustun 1-də Bakı vaxtı ilə saat 10:00-da yerli qüvvələrlə birlikdə Tayrat məntəqəsində işə başlayıb. Bu məntəqədə yangınlar iyulun 28-də başlayıb. Fövqəladə Hallar Nazirliyinin peşəkar və təcrübəli yangın söndürənlərindən ibarət 100 nəfərlik dəstənin üzvləri böhran məntəqəsində alovun yayılmasının qarşısının alınması və söndürülməsi üçün bütün imkanlardan istifadə edirlər. Xatırladaq ki, Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən Fövqəladə Hallar Nazirliyinin yangın söndürmə qüvvələrinin 100 əməkdaşdan ibarət birinci qrup iyulun 30-da Türkiyəyə yola düşüb. Ötən gün axşam saatlarında isə Fövqəladə Hallar Nazirliyinin daha bir yangın xilas etmə qrupu qardaş ölkəyə yola salınıb. İkinci qrupa bir helikopter, 53 yangın söndürmə və xüsusi təyinatlı xilas etmə texnikası, bir tibbi yardım avtomobili, 220 yangın söndürən və xilas edici daxildir.